İngilteranın nüfuzlu The Prismma qəzeti Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin icraçı direktoru Rəvan Həsənovla müsahibənə dərc edib. Dünya öz mədəni müxtəlifliyi ilə daha gözəldir başlıqlı məqalədə Azərbaycan multikulturalizm modelinin üstünlükləri, mədəniyyətlər arası və dinlər arası dialoqda Azərbaycan prezidenti İlham Əliyevin yeni çağırışı bu siyasətin regional və qlobal təhlükəsizliyə verdiyi töhfələrdən geniş bəhs edilib. Məqalədə Azərbaycanda multikulturalizm və dini tolerantlıq mövzusuna toxunan Rəvan Həsanov vurğulayıb ki, Azərbaycan etnik və dini müxtəlifliyi özündə cəmləşdirən, bu müxtəlifliyin qorunmasında maraqlı olan bir dövlətdir. Təsadüfi deyil ki, 2016 və 2017-ci illər Azərbaycanda müvafiq olaraq multikulturalizm ili və İslam həmrəyliyi ilə elan edildi. Multikulturalizm siyasəti daxili siyasətdə vacib olduğu kimi, xarici siyasətdə və qlobal miqyasda mədəniyyətlər arası və dinlər arası dialoqun bir forması olaraq son dərəcə vacibdir. Rəvan Həsənov məqalədə Azərbaycan multikulturalizm siyasətində Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin rolundan danışıb. O qeyd edib ki, mərkəz Azərbaycanın multikultural dəyərlərini habelə mədəniyyətlər arası və millətlər arası dostluğu təşviq etmək məqsədi ilə fəaliyyət göstərir. Mərkəz beynəlxalq nəşrlər, verilişlər hazırlayır və maarifləndirici proqramlar, təlimlər və bir sıra konfrans və seminar platformaları təşkil edir. Biz ildə 2 dəfə bütün dünyadan olan gənclər üçün qış və yay beynəlxalq multikulturalizm məktəbləri təşkil edir və burada onları multikulturalizmin həm nəzəri, həm də praktiki əsasları ilə tanış edirik. Məqalədə toxunulan mövzulardan biri də bütün dünyanın mübarizə apardığı koronavirus infeksiyasının qarşısının alınması üçün Azərbaycanda görülən tədbirlər barədə olub. Rəvan Həsenov qeyd edib ki, koronavirusun Azərbaycanda yayılmağa başladığı andan etibarən dövlət ilk növbədə vətəndaşların sağlamlığını qorumaq üçün təcili və planlaşdırılmış addımlar atdı və atmağa davam edir. Bunu təsvir etmək üçün tək bir nümunə gətirmək kifayətdir. Dövlət başçısının izi ilə gedərək bütün dini icmalar, müsəlman, xristiyan, yəhudiv və ya qeyri-ənənəvi icmalar ölkədə koronavirusla mübarizə üçün yaradılmış dəstək fonduna iyanələr etdilər. Bu tendensiya Qoşulma Məhərəkətinin pandemiya ilə bağlı bu yaxınlarda keçirilən növbədən kənar onlayn iclası və BMT-nin Baş Assambleyasının növbədən kənar iclasında müşahidə edilə bilər. Hər iki tədbir bizim prezidentimizin təşəbbüsü ilə çağırılıb. Rəvan Həsanov sonda hər kəsi dünyamızın mədəni müxtəlifliyini qorumağa çağırıb.